Salyanda istixanalarda yaranan problemlərin həll edilməsi məqsədi ilə müşavirə keçirilib. Kiçik və orta biznesin idarə olunması agentliyinin təşkilatçılığı, Kənd Təsərrüfatı Nazirliyinin və Azərqaz İstehsalat Birliyinin rəhbər şəxslərin iştirakı ilə keçirilən müşavirəyə 50-yə yaxın fermer qatılıb. Müşavirədə ilk olaraq Kənd Təsərrüfatı Nazirinin müavini İlham Quliyev çıxış etdi. Nazir müavini istixana sahiblərinə rastlaşdıqları çətinlikləri çəkinmədən dilə gətirməyi tövsiyə etdi. Problemi siz qaldırdıq, çıxıram. Biz sizə, belə deyək də, yanınızda olduqda hər bir məsələni həllib mümkündür. Ona görə mümkün fürsətdən istifadə edin. Hansı sahəyə aid olsun, fərq eləmək. Sualımızı verin, problemi qaldırın və ona gəlmişik ki, onu da həll edin. İstixana sahibləri isə qaz sərfiyyatına görə yaranan borclarla bağlı güzəştlərin olunmasını, qaz sayğacı tənzimləyicilərinin yerinin dəyişdirilməsi və digər məsələlərlə bağlı qarşılaşdıqları çətinlikləri Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyevə ünvanladılar. 20 min manat borcum yaranır. Hal-hazırda mən əkin əşə bilmirəm. İmkan var mı? Mənə elə bir qazım açıla bu 20 min manat yazda ödeyim, məhsul çıxanda mart ayında. Ancaq bundan sonraki yandıracağım qazı ödeyərim, hələ nə yandıracağımız. Sizi bir bündürmə fikrimiz yoxdur. Yəni açılar, yəni 20 manatı intizam aktı bağlayarsınız. Amma xahişimiz odur ki, bu aylarda isə hər ay yandırdığınız qazın məbləğini ödəyəsiniz də çox. Peşdim var, peşdə 6 sayğacdır. Qazı çox az buraxır. Əksin, normal artıq buraxır, qramında döv. Onun içərisində nəzik turbalar qoymuş ki, Ada o demokratik atışın kulturbalar. Onu da yandırır ki, istilik yaransın içeride. Bir 12 dərəcə, 10 dərəcə, 8 dərəcə istilik olsun. İndi mənə cərimə gəlir ki, gəlib onu orada düzgün çaymayıblar. Sizdə elə bir ki, sərfiyyəti aşma kimi yəni qeyd olunur. Dəmir istəyən deyəndə sərfiyyəti aşma kimi qeyd olunur. Müraciət edin, baxar. Amma yenə deyirəm də, çalışın ki, bu günlərin hər hansı bir avalanıb qoşanda sadə bir yolu var. Gəlin bir Azərbaycan müraciət edin. Lazımsa biz birbaşa bunu ödənişsiz edə bilərik. Müşavirənin sonunda bildirilib ki, son aylar istixana sahiblərinin qaz təchizatı ilə bağlı problemləri nisbətən azalıb. Bugünkü görüşdə qaldırılan bəzi problemlərin operativ şəkildə həll edilməsi üçün isə onlar nəzarətə götürülüb. Xatırladaq ki, bundan öncə Şəmkir və paytaxtın Xəzər rayonunda da istixana sahibləri ilə görüş keçirilib və oxşar problemlər həll edilib. Firqət Əhmədov, Mirislam Əhmədoğlu, ATV Xəbər.